Camaat qorxur qardaş, gecəyə düşənmir. Arvad, uşaq hamı qorxur. Gördük ki, qabaqda nəsə durubdur. Fənəri vurdu üstünə, qaçdı. İnsanların qarşısına çıxır, baxır, sonra qaçır. Kənddə peyda olan əcaib varlıq insanları təşvişə salıb. Bura Ucar rayonunun Çiyini kəndidir. Kənd sakinləri iddia edir ki, bir neçə gündür kənddə qəribə varlıq ortaya çıxıb. Xüsusən də gecələr həyətlərə girir, küçələrdə insanların qabağına çıxır. İnsanlar başdan ayağa tüklü olan bu canlının nə olduğunu müəyyən edə bilmirlər. O həm də çox sürətlə qaçır. O ən çox dünənki günü, qıdırta saat 8-in yarısı, bu çəkiliş apardığımız yerdə görünüb. Qalan vaxtları saat 9-10 radələri girir qapılara. Bəli, gecə. Şəxsən biz özümüz onu qovmuşuq, tuta bilməmişik. Belə tüylü, belə bürcüdür, ya meymuna oxşada bilmirsən, ya insana oxşada bilmirsən. Qaçmağı da ki, çox surətli qaçır. Qardaşım idi, qonşunun oğlu idi. Gecə saat 12-in yarısı idi. Qardaşım gildən gələndə gördük ki, qavaqda nəsə durubdur. Gözləri də parıldayırdı. Qovduq bunu, qonşunun çaxsarına çatmış, itdi, tapanmadı. Sakinlər deyir ki, onlar ehtiyat etdiyindən gündüzlər əllərində ağac parçaları ilə gəzirlər. Onların sözlərinə görə naməlum varlıq hündür divarlara da dırmaşır. Baya qardaş, deyil bu qardaşın qıdının üstünə skor gəlib, qurban olsun. Gərək ki, indi adam 3 nəfər orta görən, naxıra gedənimiz naxıra getmir qorxusundan, o boydakı ki. Əlimizdə ağaç gəzirik günün gün orta çağındakı, uşaqlarınıza da dəyib eləyər. Hə? Ehtiyat edirsiniz ağaç? Bəli, bəli, ehtiyat edirik, bəli, bəli, ehtiyat edirik. Hə, yəni qorxuludur da, indi bilmirik bu naqibəti nə olacaq, mala cumacaq, adama cumacaq, nəyə cumacaq, hə, bilmirik. Sakinlər bununla bağlı polisə də müraciət ediblər. Rayon polis şöbəsindən Xəzər xəbərə verilən məlumata görə, kəndə polis əməkdaşları cəlb olunub. Gecə saatlarında belə kənddə yoxlamalar aparılır. Çiyini kənd icra nümayəndəsi Vüqar Zeynalov da Xəzər xəbərə bildirib ki, vətəndaşlarla söhbətlər aparılıb. Onlara gecə saatlarında tək gəzməmələri tövsiyə olunub.